qonağı Medistal Hospitalın nerocərrahı uzman doktor Turan Rəhimli və Medistal Hospitalın terapevt endokrinoloqu uzman doktor Xəyyam Eyvazov olacaq. Doktor, xoş gəlmisiniz. Xoş gəlmisiniz. İlk et tamaşaçılarımıza aydın olmaq üçün ilk sualım Turan doktor sizə olsun ki, hipofiz adonomu nədir? Bir bazı bundan məlumat verək. Belə deyim, hipofiz ümumiyyətlə beynin tam ortasında yerləşən və vücudu tənzim edən, endokrinoloji olaraq, hormonal olaraq tənzim edən bir orqandır. Bunda adenomaları genelliklə xoş xəstəli olan bir törəmələrdir ki, bu əsasən hormonal disbalans yaradır xəstələrdə. Bu orqanın ilərdə Xəyyam doktor daha detaylı funksiyalar haqqında danışacaq, amma çox əksər hallarda xoş xəstəli bir törəmədir. Xoş xəstəli. Bu, yəni, bu hipofiz adenomalar... Ümumiyyətlə, belə xəstələr hansı həkimlərə müraciət edir? Yəni, bu hansı həkimlərin maraq dairəsi, hansı həkimlərin xəstələrində daha çox olur ki, bundan həm tamaşaçılara aydın olsun? Bu, belə əslində, multidisiplinar yanaşma tələb edən bir xəstəlikdir. Yəni, bu nə deməkdir? Bu, sadəcə bir həkim profilinə müraciət edən xəstələr olmamalıdır. Mütləq və mütləq bu xəstələr istər terapevtik açıdan, istər diagnostik, istərsə cərrahi baxımdan bir endokrinoloqun, bir radioloqun və mütləq bir qulaq-burun-boğaz cərrahı ilə bir beyin cərrahının müştərək qərar verərək müalicə edəcəyi bir xəstəlik növüdür. Xəyyam doktor, siz bir məlumat verəcəyəm. Bu adenom, hipofizin funksiyaları nədir və adenom o zamanı hansı şikayətlər olur, hansı funksiyalar pozulur və necə özünü bir üzə verir hipofiz adenomalara? Biraz daha sadələşdirsək, hipofiz, belə deyək, bədəndə olan endokrin vəzilərə nəzarət edən bir orqan kimi təqdim olunur. Deyək ki, endokrin vəziləri bir orkestrin, bir solistləri kimi düşünsək, hipofiz də bunun solistlərin dirijoru vəzifəsini daşıyır. Dolayısıyla hipofizdə bir problem yarananda, ki adenom buna səbəb ola bilər, bütün nəzarət aradan qalxır. Hipofiz adenomlar hansı şikayətləri verə bilər? Adətən bu... İki tipli şikayətlər əmələ gətirir hipofiz adenomları. Bir, adenomun verdiyi sırf mexaniki faktor hesabına, yəni adenom, hipofizdə bir adenom var, o ətraf toxumaları sıxar, belə bir mexaniki faktorlar, bu tipli şikayətlərə nələr ola bilər bunlar? Misal üçün, sıx-sıx qarşılaşdığımız görmə problemləri belə bir şikayətə səbəb ola bilər. Dəvamlı olaraq inatçıl baş ağrıları buna misal göstərə bilərik. Halsızlıq olar, yorğunluq olar, buna misal göstərə bilərik. Digər başqa bir tərəfdən hipofiz bildiyimiz kimi dedik ki, bəzi endokrin hormonlar sintez eləyir. Adenomlar əgər bu hormonları sintez eləyərsə, yəni həddindən artıq sintez olunarsa, o zaman fərqli tipli şikayətlər də qarşımıza gələ bilər. Misal üçün, bu qadınlarda nə görə bilərik? Adətən qadınlarda da kişilərdə də eyni zamanda sonsuzluq bunun bir əlaməti ola bilər. Qadınlarda adətlə bağlı ay baş pozunluqları belə bir şikayətlər səbəb ola bilər. Hipofizdə sintez olunan hormonun tipindən asılı olaraq, misal üçün, daha sıx-sıx qarşılaşdığımız süt hormonu, prolaktin dediyimiz süt hormonu, bunun həddindən artıq ifraz olunması, yenə dediyimiz ki, qadınlarda süd vəzindən süd axması, sonsuzluq problemləri, kişilərdə cinsi fəaliyyətinin zəifləməsi kimi bu kimi təzahürlərin özünü göstərə bilər. Bu nədən yaranır? Yəni, bu, niyə adenom yaranır? Məsələn, bunun yaranma səbəbi irsilik mi var? Yəni, qeyd elə Tural doktor, yəni bu bir xoş xəstəli bir törəmədir. Törəmədir. Eyni digər xoş xəstəli törəmələr kimi. Əsas məsələ, digər bir şey də qeyd eləyim, adətən hipofiz adenomları hər zaman şikayət verməyə də bilər. Bir qrup var ki, sadəcə bunlar izlənər. Heç bir ölçüsündən sonra heç bir şikayət vermədən təsadüfən aşkar olunan adenomlar var ki, bunlar nə hormon sintez eləyirlər, ölçüləri çox kiçik olduqları üçün də heç bir simptom verməzlər. Hələ kiçik olduqları üçün. Yəni, bu tip də ola bilər. Nə cür aşkar olunur, Tural doktor? Yəni, bunun aşkar olma diagnostikası necə aparırlar adenoma? Xəyyam doktor vurğuladı, yəni, işte, xəstələrdə nə şikayətlərdən baş vururlar. Təəssüf ki, bizim populyasiyonda bu biraz fərqlidir. Bizdə daha çox mexaniki, bir basıya bağlı olaraq xəstələr gəlirlər, məsələn, görmə şikayətləri bir üzə verəndə, bəzən xəstələr baş ağrı şikayəti ilə gedib MR çəkdirdikdən sonra bu adenomu kəşf edirlər. Yəni, bu tam böyüdükdən sonra gəlib həkimə müraciət edirlər. Bunun diagnostikasında xəstələr görməsi ilə bağlı göz həkiminə müraciət edə bilər. Orada MRT çəkiləndən sonra Diagnostik baxımdan maqnit rezonans tomografiya çəkildikdə mi bilinir? Təbii ki, yəni bu tomografiya da ola bilər, amma tomografiya tam diagnostik olmaya bilər. Onun üçün bu xəstələr mütləq MRT çəkilməlidir. Amma
bu xəstələrin belə deyim müraciət elədiyi həkimlərin və yönləndirdiyi diaqnostik şeylər mütləq və mütləq bir beyin cərrahının və ya bir endokrinoloqun baxışından sonra olmalıdır. Olmalıdır. Yəni multidisipliner üstəm araya girdim. Tural doktor qeyd elədi. Yəni bir komanda işidir. Tək deyək ki, endokrinoloq bu işi tək yürütsün. Neurocərrah tək aparsın. Adətən bəzi səhvlərə yol vermə ehtimalı var. Yəni bir komanda şəklində işləməsi daha doğrudur xəstə açısından da. Çünki orada da səhv eləmirsən, bunun ilk etapə konservativ müalicəsi var, cərrahi müalicəsi var. Bu yəni müalicə planından danışaq. Müalicə hansı protokollarla aparılmalıdır? Yəni nədən başlanılmalıdır? Ölçüsünə mi görə dəyişir bunlar, yoxsa? Təbii ki, ölçüsünün də önəmi var. Yenə bir neçə sıraya ayırsaq, bir qrup adenomlar vardır ki, bunlar sadəcə dərma müalicəsi ilə başlanılır, dərma müalicəsinə gedər. Bir qrup adenomlar vardır ki, yenə bunun ifraz elədiyi hormonun tipinə olar. Bunların birinci müalicəsi cərrahidir. Bir qrup adenom var ki, bunların hal-hazırda, yəni o vəziyyətdə heç bir müalicəyə ehtiyac yoxdur. Sadəcə izlənir bu xəstələr. Mütəmadi olaraq deyək ki, 6 ayda bir, 1 ildə bir müəyyən görüntülər istəyirsən bu xəstədə, müəyyən hormonal analizlər istəyirsən. Əgər orada hər hansı bir problem yarsa, o vaxt müdaxilə olunur. Yenə hipofiz adenomlarının tipindən asılı olaraq adətən sıx qarşılaşdığını hər səfər vurğuluram. Prolaktinomalar sıx qarşılaşır. Sonsuzluq problemi ilə gələn xəstələrimiz çox olur. Bunlarda müalicə medikal müalicə başlanılır. Ola bilər, əgər dərman müalicəsinə cavab verməzsə, bunu müalicənin birinci, ikinci ayında bilinir, o zaman cərrahi müalicəyə müdaxilə olunur. Yəni, bunlar gedişəndə də bu problemi olur. Və ya artıq zamanında, məsələn, cərrahi müalicə göstərişi var və dərman müalicə davam edir, effekt yoxsa nə fəsadlar verir? Yəni, dediyimiz kimi, hipofiz beynin tam ortasında yerləşən, ətrafı tamamilə beyin toxumasına sarılı bir orqandır. 1 cm ölçüsündə bir orqandır. İçərisində əmələ gələn bir adenoma çox rahatlıqla ətraf toxumaları sıxır. Ətrafından Tural doktor qeyd edəcək, göz sinirləri keçir, ciddi görmə problemləri yanır, böyük damarlar keçir, magistral damarlar, ciddi onları sıxaraq. Dobarda biz danışacaq. Mən dərman müalicəsi verildi xəstəyə. Bunun effekti, yəni adenom kiçilib itməlidir mi, yoxsa böyümürsə bunu da effekt görürsün? Nə formada sizdir? Əgər bir adenomu dərman müalicəsi ilə müalicə eləməyə qərar aldırdıqsa, həm hormonal olaraq remissiya əldə edilir, qana nazinə özünü göstərir, həm də görüntüləmələrdə özünü göstərir. Ölçülərində kiçilmələr olur. Kifayət qədər onu deyirik, məsələn, müalicənin bu müddətində kifayət qədər kiçilmə yoxdursa və ya qanda hormonlar normala gəlmirsə, artıq bu medikal müalicə deyil, cərrahiyyə müalicə olacaq. Mən bu müalicə taktikasından bir-iki kəlmə əlavə eləmək istəyərdim. Ümumiyyətlə, belə bir cərrahi baxışdan bu adenomlara üç qrupa ayırmaq olar. Bir, hormonun aktiv dediyimiz, heç bir hormon sintez eləməyən və sadəcə bası şikayətləri ilə, görmə problemləri ilə müraciət edən xəstələr. Bu xəstələr adətən şişin çox aşırı dərəcədə böyüməsi ilə gəlirlər. Hormon inaktiv bir adenom örnək, məsələn, erkən dövrdə müraciət elədisə, bunun heç bir cərrahi bir anlamı yoxdur. Xəstədə heç bir şikayət vermirsə, çünki bunlar heç bir zaman ciddi hormonal bir dəyişiklik vermir. Bunlar izlənməlidir. Bunu cərrah da izləyir, bunu endokrinoloq da izləyir. Prolaktinoma dediyimiz ara bir antitə var ki, burada cərrahiyə gedir. Amma yanlışlıqla, belə deyim də, çox təəssüf ki, bu xəstələr adətən direkt cərrahiyə müraciət edirlər. Dünya ədəbiyyatında belə bir təcrübə var ki, ümumiyyətlə belə bir standart var ki, prolaktinoma ilk müraciət sırasında böyüklüyündən asılı olmayaraq dərman müalicəsinə tabi tutulmalıdır. Əgər burada təbii ki, çox ciddi şəkildə bir görmə şikayətləri yoxdursa. Digər qrup, hormon aktiv dediyimiz bir qrup var ki, bunlar istisnası olaraq mütləq ilkin başvurduğu sırada cərrahi müalicəyə tabi tutulmalıdır. Dolayısıyla bunların bütün hansının ilk müalicəyə, hansının cərrahi olacağı bir kişinin deyil, bir neçə branşda olan həkimlərin bir, belə deyim, qərar verəcəyi bir şeydir. Bunu yəni qərar verildi ki, məsələn, cərrahi müalicə etapına, yəni belə deyək, xəstə yönləndirir neurocərraha. Neurocərrah cərrahiyyəni necə qərar verir? Yəni bu cərrahi metodlar fərqlidir mi, yoxsa bir növ var mı? Cərrahi belə deyim də, burada ümumiyyətlə bir açıq, bir endoskopik burundan girilən iki yöntəm var. Dünyada bu saat qəbul olunan altın standart endoskopikdir. Təbii ki, bu ondan və belə deyim də, professional şəkildə olunan bir mütəxəssislər tərəfindən icra olunmalıdır. Ki bunlar da belə deyim də buruna yan qapalı şəkildə burundan girilir təbii, metodu. Yəni heç bir dışarıdan görünən heç bir kəsik aparılmadan burundan girilərək bu əməliyyat icra olunur. Yalnız bunun da açıq və yaxud endoskopik əməliyyata öz göstərişləri vardır. Burundan girilərək olunan əməliyyatlar ki bu xəstəliklərin %80-in üzəri endoskopik yolda icra olunma
və çox yaxşı başarış şeyinə, sonucuna malikdir. Buruna girlər, xəstələrin, belə deyim də, əməliyyat olunandan sonra, əməliyyat sonrası hər hansı bir ciddi rahatsızlıq olmadan və kosmetik olaraq heç bir dəyişiklik olmadan, burnunda bir tampon olmadan, nəfəs almada bir problem olmadan çıxırlar və bu şəkildə, belə deyim də, şifalarını bulurlar. Bunlar, yəni bu əməliyyatlardan sonra, belə deyək, bu əməliyyatda xəstənin reabilitasiya dövrü uzun mu çəkir? Yəni, nə qədər yatır xəstəxanada? Xəstə, belə deyim də, ilk öncə Xəyyan doktorum bayaq vurğuladığı bir şey demək istəyirəm. Məsələ bu qədər də bəsit deyil əslində. Çünki hipofiz tam ortada yerləşdiyi üçün kənardan karotis dediyimiz beynin şah damarlarının ortasına yerləşir. Dolayısıyla bu tümörü çıxardarkən tam çıxarsa, bir mütəxəssis tərəfindən çıxarılarsa heç bir şikayət verməz və xəstə əməliyyatdan sonraki 3-4, bəlkə ən fazla 5 gün içərisində xəstəxanadan taburcu olar. Yəni, bu reabilitasiyası ola bilər. Məsələn, bir başqa kritik tərəfi var. O heç qənaətbəxş olmaya bilər. Dolayısıyla, belə deyim də, bu bir profesional əldən çıxan bir şey olursa, əməliyyat olursa, təbii ki, xəstəxanada qalma sürəci 3-4 günü keçməz. Çünki mən səhvən ölsə, indiki dövrümüzdə bəzən endoskopik göstəriş olan əməliyyatlar açıq belə olunur. Yəni, bu açıq olmanı fəsadları, belə ağırlaşmaları endoskopikdən dəfələrlə çox olar yəqin ki. Təbii ki, yəni, bir dəridə kəsi yaparırsan, bir kəllə sümüyünü çıxardırsan, beyni ekart edirsən ki, bunun hipofizə ulaşma sırasında bir sürü problemlər var ki, bir sürü problemlər çıxacaq deyil, amma çıxma ehtimalı çox yüksəkdir. Dolayısıyla, burada o yolların heç birini qət eləmədiyiniz üçün və yaxud beynin hər hansı bir yerinə toxunmadan, əzmədən ulaşa biləcəyiniz bir yol var ikən, onun açıq eləməyin heç bir avantajı yoxdur. Bu endoskopik eləməkdə hansısa bir ölçülərin limiti var mı? Böyük olduqda yəni, olmaz mı? Yəni, əvvəllər belə deyək, belə bir limit qoymuşlar ki, çox böyük olarsa bunlar endoskopika tabi deyildir. Amma müasir zamanımızda bu artıq spektrum biraz genişlədilib. Yəni, hipofizinin ölçüsü deyil də bəzi kriterlər var. Məsələn, deyək ki, şişin çox böyük əksəriyyəti beynin içərisindədir və yaxud arxa tərəfi beyin sapına uzanırsa, ulaşıla bilməyəcək bir yerdədirsə, damarı çəpə-çevirə sarıbsa, məsələn, bunlar bir sürü şeylər, kriterlər var. Bunlar yoxdursa, çox böyük əksəriyyəti ki, əksəriyyətin təşkil edən qrup 90%-dan ibarətdir, bunlar endoskopik əməliyyata tabi tutula bilər. Bu əməliyyatdan sonra yəqin ki, təkrar endokrinoqların nəzarətində keçir. Mən ona Xəyyam doktor keçmədən bir şey vurğulayım ki, indi doktor ətraflı deyəcək, bu xəstələr endokrinoqun mütləq və mütləq takibi altında olmalıdır. Çünki xəstənin əməliyyat öncəsindən başlayan bir müalicəsi tutulmalıdır, başlanmalıdır. Əməliyyat sırasında və əməliyyatdan sonra, yəni əməliyyat mükəmməl keçsə belə, endokrinoq o müalicəni yazmasa, xəstə, belə deyim də, tam şifasını bulmaz. Şişdən azad olar, amma funksional olaraq tam reabilitasiyon keçməz yəni. Əlbəttə. Yəni, onu qeyd elədik biraz. Hipofizin yəni, çox ciddi, önəmli funksiyası var orqanizmdə. Hipofiz adenomlarında, deyək ki, şişin ölçüsündən sonra təsvir olsun, bizim populyasiyonda çox ileri mərhələdə görürük bu adenomları. Xəstə çox gec mərhələdə gəlir, ağır problemlərlə gəlir və bu vəziyyətdə hipofizin özünün normal funksiyasını belə çatışmazlıqla qarşı-qarşıya qalırıq. Hipofiz deyək ki, bir hormon sintez edir. Həddindən çox böyük bir adenomalında bu hormonların çatmazlığını verdiyi şikayətlər də özünü göstərir. Bu qrup xəstələrin əməliyyata hazırlanmadan öncə bir hazırlıq dönəmi olur. Hormonal balansı normala gətirildikdən sonra əməliyyata verilir. Hətta əməliyyatın gedişi sırasında belə hormonal balansa nəzarət olunur. Yəni bu xəstələr bizdə çox gec gəldiyi üçün xəstələrimiz bunu xüsusilə qeyd etmək lazımdır. Bir daha vurğulayırıq. Əgər bir sağlam bir komanda olmazsa, deyək ki, gözəl bir neurocərrahın, gözəl bir endokrinoloqun və ya yaxşı bir radioloqun təbii ki, bir yerdə olmasının xəstə baxımından üstün yolundan ibarətdir ki, hər şey belə deyək də bir zəncirin halqasıdır. Bir tərəf əksik olursa, təbii ki, xəstəyə bir zərər vermiş oluruq. Xəstələrin sonrakı izləmə baxımı necə olur? Əməliyyatdan yenə təkrar edirəm, xəstələr nə qədər tez müraciət olunsa, əgər xəstə əməliyyat gedəcəksə, bu xəstə üçün avantajlıdır. Deyək ki, orada kiçik bir adenom var, cərrahi müalicə olunmalıdır. Bunu həm neurocərrah üçün bunu əməliyyat eləmək daha rahatdır. Əməliyyatdan sonra deyək ki, hipofizin hormonal çatışmazlıqları belə bir şeylər əmələ gəlir. Adenomun ölçüsü kiçik olduğu üçün bunların əmələ gəlmə ehtimalı da getdikcə azalır. Onun üçün həmişə vurğuluyoruz xəstələr saydığımız şikayətlər olunca mütləq bir mütəxəssisə müraciət etsinlər. Yəni erkən aşkarlansın bu xəstəlik.
əməliyyatdan sonraki işler necə olur? Təbii ki, yenə dedik ki, mütləq endokrinoloq poliklinik nəzarətində olmalıdır. Ola bilər xəstədə bir hormonal disbalans yaransın əməliyyatdan sonra. Bunu yerinə qoyma müalicəsi ilə, hormonları yerinə qoymaqla xəstə tamamilə normal həyat fəaliyyətinə devam edir. Yox, əgər ola bilər xəstədə yenə deyim erkən başvurarsa, əməliyyatdan sonra heç bir hormonal müalicəyə ehtiyac olmaya bilər. Tamamilə normal həyat fəaliyyətini heç bir dərmansız da izləyə bilər. Yəni bundan asılılar mütləq əməliyyatdan sonra xəstə əməliyyat bitdi, gedim işim bitdi deyil. Yəni uzun müddət mi bu hormonal dərmanlar qəbul edir əməliyyatdan sonra? Yoxsa elə qruplar var ki, müəyyən müddət elə qrupa daima qəbul etmə məcburiyyətindədir bu? O, yenə deyirəm, hipofizin önəmli funksiyaları, çox önəmli funksiyaları var. Əgər hormonal tam çatışmazlıq yaranıbsa, bu xəstə ömür boyu qəbul edəcək proses hormonları. Bir də xüsusi hormonlar var ki, insanın normal həyatını davam etdirməsi üçün çox vacibdir ki, bu hormon olmasa həyatla bağdaşmaz bu. Yəni, insan bir gün, iki gün, üç gün bunu almazsa həyatını itirmə riski var. Ona görə bu izləmənin vacib olduğunu bir daha vurğuluyoruz ki, tam çatışmazlıq varsa, bəli, ömür boyu davam edəcək. Yox, əgər qismi varsa, bəzən, belə deyək də, stres vəziyyətlərində, əməliyyat gedişlərində ola bilər, araya müdaxilələr olunur. Aydın. Bu da bir qadınlarda daha çox rast gəlmək kişilərdə və ya yaş qrupuna görə, hansı yaş qrupuna daha çox rast gəlinir ki, biraz tamaşaçılar aydın olsun ki, o yaş qrupunda bu şikayətlərə daha diqqətli olsunlar. O yenə, belə deyək, adenomun tipindən asılıdır. Adətən qadınlarda daha erkən mərhələdə aşkar olunur ki, erkən müddətdə qadınlarda sonsuzluq problemləri, belə deyək də, aybaşı pozunluqları verdiyi üçün daha erkən vaxtda müraciət edirlər. Yəni bu yəni yeniyetmə dövrünə düşür, yoxsa da daha doğrusu orta yaş dönəmində? Orta yaş dönəmində. İləri yaş dönəmində yenə hipofiz adenomun tipindən asılıdır. Kişilərdə bu daha gec mərhələdə özünü göstərir. Baş ağrı şikayətləri verir ki, toplumda hər kəsin belə deyək də baş ağrısı var, hər kəs bir səbəblə əlaqələndirilir. Bəzən cinsi zəiflik şikayətləri verir, kişilər bu baxımından belə deyək də bəzən çəkilir həkimə müraciət etməkdə. Yəni, onun üçün kişilərdə bu hipofiz adenomları daha gec mərhələlərdə özünü göstərir. Yəni, qadınlar bu tərəfdən biraz şanslıdır. Sonsuz problem verdiyi üçün daha erkən vaxtı ginekoloqlara, adətən bu xəstələr ilkin olaraq ginekoloqlara müraciət edirlər. Belə deyək, ginekoloqlarda sonsuzluqla müraciət edən bir xanımın bəzi oluna biləcək analizlər var. O sırada da bir prolaktin baxılarsa, o yüksək aşkarlanırsa, mən deyərim, yəni kör təbiyyib, belə deyək də, dərman müalicəsində başlamamaq da şey deyil, doğru olaraq dəyərləndirmirik. Yenə əgər bir xəstədə bir prolaktin olmadan adenomdan şübhələnir isə, yəni bunun bir ekip olaraq dəyərləndirməkdə çox böyük faydası var xəstənin ileriki vəziyyətinə görə. Bu hipofiz adenomları, yəni bir də vururam, yəni bu xoş xasiyyəli sayılır. Bunun bədxasiyyəli hipofizdə törəmələr olurmu? Bunlar da eyni şikayətləri verir, yoxsa bu sırf adenom? Çox nadirəndə olsa elə bir şeylər var, onların %3-ün altında belə statistik olaraq bir şeydir. Amma belə deyim də, onlar adətən nefoma deyə bir şeylər ola bilir orada, selları bölgənin nefoması ola bilir. Onlar direkt əməliyyətə gedirlər də, yəni bunlar da artıq dərmanlar. Təbii, onlar belə deyim də, əməliyyat orada önəmli olan biopsi almaqdır. Bunun nə olduğunu bilməkdir, yəni onun tam olaraq çıxarılması bir şeydir, yəni o çox toplumda az görülən bir şeydir. Bir də həmişə deyirlər ki, məsələn, təkrar əmələ gələ bilərmi, əməliyyat olundu, tam götürüldü adenom? Təbii, belə deyim də, sonuçta bir adenomdur, yəni orada bir hüceyrə belə qalsa ki, qalma ehtimalı yüksəkdir sonuçta, belə deyək də, insan gözün görə biləcəyi, görməyəcəyi bir şey vardır. Önəmli olan xəstənin əməliyyatdan sonraki halı, xəstənin əməliyyatdan öncəki halını aramaması üçündür. Dolayısıyla bu əməliyyat sırasında qərar verilən bir şeydir. Uyğundursa, ki çox vaxt uyğun olur, adenomun tam olaraq eksizyonu. Ola bilsin ki, əməliyyatdan sonra orada kiçicik bir parça qalsın. Amma bu nə anlama gəlir? Yəni, o parçanın oradan çıxarılmasını, belə deyim, məcbur zorlamaq xəstənin əməliyyatdan sonra bir gözünün tamamilə heç hərəkət etməməsi anlamına gəlir və yaxud həyatının ciddi təhlükəyə atmaq deməkdir. Ona görə bu qərar əməliyyat sırasında çox uyğundursa çıxarılır. Amma qalırsa, o artıq əməliyyatdan sonra bir dərmanlarla idarə edilir və belə deyim də, istədiyimiz effekt olur. Amma əksər hallarda bunlar tam çıxır və statistik olaraq %80-in üzərində rekurens qeyd edilmir. Yəni, təkrar eləmir. Amma təbii ki, təkrar eləmə şansı az da olsa vardır. Bu xüsusi mikroskop altında mı aparılır? Yox, mikroskopik əməliyyat bir başqadır. Bu saat günümüzdə belə deyək də, HD kameralı endoskoplar vardır ki, mikroskopdan çox-çox daha. Çünki daha yaxından görür və daha geniş bir alanı görür. Daha yaxşı işıqlandırması vardır. Dolayısıyla cərrahə bir avantajdır, ekstra bir avantajdır.
endoskopik əməliyyatlar bu saat bu şeyin bir son illərdə səhv eləmirəmsə daha aktivləşdi. Bunu əvvəllər açıq olur və artıq yəqin ki təsdiqlənmiş bir protokol var ki mümkündürsə bu metodu ilk öncə seçmək daha yaxşıdır xəstələr üçün. Təbii ki xəstələrə belə deyək də əks göstəriş yoxdursa endoskopik olmur. Təbii ki yəni deyim ondan mərkəzdə ondan bir cərrah varsa əks göstəriş yoxdursa açıq yola başvurulmur. Dolayısıyla endoskop bu işi tamamilə belə deyim əksər hallarda həll edə biləcək bir kapasitəyə malikdir. Bu sizin komandada həm də burun, boğaz, lor həkimləri də olur da onların funksiyası nə olur? Belə deyək, az onların biraz rolunu vurğulamadıq amma əməliyyatda belə deyək də bir faiz yüzdəsi vermək amma əməliyyatın yarısını onlar eləyir, yarısını biz eləyir. Beynə qədər ulaşma qismini, yəni bizi ora çatdıran, bizi ora götürən cərrahlar, qulaq burun boğaz cərrahlarıdır. Sonuçta müdaxilə elədiyimiz yer başlanğıcı burundur. Burun anatomisini onlar bizdən çox daha yaxşı bilərlər və işin daha keyfiyyətli olması üçün mütləq ekip şəklinə girilməlidir. Qulaq burun boğaz həkimləri burada iştirak eləməlidir. Bir də kiçicik bir radioloqlardan az da olsa vurulamaq istəyirəm. Əslində az deyil, amma çox önəmli bir şeydir. Bu istər Azərbaycanda, istər xaricdə belə bir şeylər olub, bunlar haqqında case reportlar var. Yaxşı bir radioloq olmasa ki, beyin cərrahının özü də yaxşı bir MR dəyərləndirməyə malik olmalıdır. Yaxşı bir radioloq olmasa, sellar bölgədə yerləşmiş hər hansı bir törəmə, bəzən bu anevrizmada olur, yanlışlıqla hipofiz adenomu adı ilə əməliyyata alınır və dramatik sonuçlar ortaya çıxır. Dolayısıyla bunun hipofiz adenomu olduğu dörd dörtlük bilindikdən sonra ki bunu belə deyim də %90 olaraq radioloqlar bizə göstərir. Aydın, yəni bu böyük bir komanda işi. Komanda qədər böyük, nə qədər professional olsa fayda daha çox olar. Və verilişiniz yavaş-yavaş sona yetir və siz yəni də bir endokrinoloq əsas bu xəstə populyasiyasının daha çox ilk müraciəti endokrinoloqlar olur. Yəni bir daha tamaşaçılar diqqətli olsunlar. Ümumi bir şikayətlərdən hansı ki əlamətlər bir siqnal ola bilər. O haqda bir daha təkrar edin. Bir neçə kəlmə də çox qısaca qeyd etmək istəyirik ki, bəzən hipofiz insidentaloma dediyimiz, hipofizdə təsadüfən aşkar olunan adenomalar belə bir qavram var. Deyək ki, xəstənin başqa bir şikayəti var, təsadüfən başqa bir səbəbindən bir beyin görüntüləməsi çəkilib, orada hipofizdə bir şübhə lezyon görülüb, ora çəkilib bir adenom aşkar olunur. Belə deyək ki, toplumda çoxdur belə xəstələr. Hipofizində bir adenom var, hara gedəcəyini də bilmir xəstələr. Təsadüfən başqa bir səbəbindən çəkilərkən təsadüfən ortaya çıxıb bunlar. Yəni bunlar komanda şəklində bir yaxşı bir mərkəzə, yəni endokrinoloq, neurocərrahın olduğu bir mərkəzə müraciət etməsi daha doğrudur. Ola bilər bu xəstə çox erkən təsadüfən şanslıdır, erkən aşkar olunub. Əgər cərrah isə cərrahiyə gedəcək, çox kiçik vaxtda aşkar olunub. Və yaxud da ki, medikal dərman müalicəsində olacaqsa, erkən vaxtda dərman müalicəsi və ya heç bir şey olmayacaq, bu xəstəni sadəcə izləyəcəyik. Xəstə boş-boşuna ora gedib dəfələrlə fərqli-fərqli həkimlərə müraciət eləməyəcək. İzləməsi endokrinoloq tərəfindən aparılmalıdır. Bir daha bir vurğulayım, adətən sıx olaraq qarşılaşdığımız bir daha təkrarlayayım şikayətlərin baş ağrıları, görmə problemləri, aybaşı pozuntuları, yəni həm kişilərdə, həm qadınlarda sonsuzluq problemləri, bəzən əllərdə, ayaqlarda böyümə, hətta belə deyək də şəkərli diabet, piylənməyə belə səbəb ola bilər hormonların tipindən asılı olaraq. Hər bu kimi şikayətlərlə olursa, təbii ki, yəni bir ekip tərəfindən, bir komanda tərəfindən dəyərləndirilsə, xəstədə şübhələnilib müəyyən bir analizlər istəyib, bunu daha erkən vaxtda aşkar çıxara bilər. Əlbəttə, yəni ginekoloqlarda da bu sonsuzluq gələn problemlərdə yönləndirilməlidir bu endokrinoloq. Sonuçta bu bir endokrinoloji xəstəlik kimi əslində sayılır, amma bunun müalicəsi gedir həm dərman müalicə və ya cərrahi müalicə burada bölünür. Aydın Traduktor üçün son tamaşaçılar bir sözünüz varsa sizə buyura bilərsiniz. Yenə deyirəm, Xəyyam doktor kifayət qədər vurğuladı. Xəstələr mümkün olduğu qədər ilə erkən dövrdə başvurmalıdır. Çünki nə qədər erkən dövrdə başvurarsa, xəstə üçün sonuç daha yaxşı ola bilər. Görə gec olmadan, hər hansı bir belə deyim də ciddi bir şikəslik buraxmadan həkimə müraciət etməlidir tövsiyə edirəm. Və sevindirici haldır ki, onu da vurğula ki, artıq Azərbaycanda bugünkü gün bu əməliyyatlar uğurla yerinə yetirilir və dünya standartlarında, dünya protokollarında aparılır səfər əməlisində. Yəni, istənilən həm cihaz tərəfindən, mütəxəssis tərəfindən hər bir şərait Azərbaycanda var səfər əməlisində. Elədir mi? Elədir, elədir. Təbii ki, bu alət avadanlıq açısından heç bir problem yoxdur. Bunların hamısı dünyada olunan, belə deyim də, eyni markalar tərəfindən, üretilən bir şeylər tərəfindən icra olunur. Bilikdə ki, yəni az bir şeyləri
icra eləməyə çalışaq dünyada olan şeyləri. Bir daha təşəkkür edirəm hər ikinizə və bir daha xatırlatmaq istəyirəm bugünkü verilişimizin mövzusu hipofiz adenomlarından oldu. Verilişimin qonağı Medisal Hospitalın uzman neyrocərrahı Turan Rəhimli və terapevt endokrinoloq uzman doktor Xəyyam Eyvazov idi. Sağlamınız qeydinə qalın. Sağ olun. Gələn həftə görüşəndək.